Kurban Bey, sabahınız hayır olsun. Düz deyirsiz Kurban Bey, elədir. O el arasında bir məşhur söz var, deyir, haqqını kəsirlər, demirlər, toyda zakazını kəsirlər, adam öldürürlər. Bugünkü durumumuz odur. Bu din adamın ölümünə bağlı cemaatin bu qədər təşkilatlanmağı, bu qədər qəbir üstünə izdihamla getməyi, kaş mən bu ölkədə onu başqa cürə görərdim. Bugün din adam ölüb. Amma bugün Azərbaycanda haqq ölüb, ədalət ölüb. İnsanlıq ölüb. Kaş haqq, ədaləti insanlığın belə deyək, dalınca bax belə izdihamla gedərdilər. Din adamı yox, ölmüş haqq, ədalətin arxasında gedərdilər. Çox təəssüf elədim. Çox. Hamımız Allah'a inanan adamıq. Yəni mən amma belə deyək, heç bir din adamı dalına düşməmişəm. Allahımı tanımışam, peyğəmbərimi, imamı tanımışam. Amma bugünkü cəmaatın təxəllüyündə, həyata baxışında çox problemlər var. Çox, həddən artıq problem var. Bunu görürük. Çox təəssüf edirəm. Bugünkü vəziyyətimizə çox təəssüf edirəm. İnsanların belə deyək, bir din adamın arxasınca düşdüyü qədər kaş, yenə təkrar edirəm, o ölmüş haqq, ədalətin, öldürülmüş haqqların dalınca gedərdilər. Öldürülmüş deyirəm haqqları. Öldürülmüş haqqların dalınca gedərdilər. Çox sağ olun Qurban Bey, çox sağ olun.